Ama ya ana sağ olma. Ya akşın. Niye yüzümü? Akşamın hayır. Sen niye gizlenirsen? Bu ne sözlü danışsan Salman? Ne vakit beni aktarmışsan tapmamışsan. Şimdi ben öyle yerde işleyirim ki orada telefon pis tutur. Umumiyyətlə kim kim aktarmalıdır? Sənə xəbərin var ki, Akşın ölmüyor. Sağdır. Bilirəm, maksud deyil. Bəs onda niyə gətirib pulumu qaytarmadın? Gəldən önce Cövdət, sənin işini görə bilməmişəm. Al pulu. Aa, o boyda dənizin ortasında atmışam onu. Kimin alına gələrdi ki, oradan adam sağ çıxar? Nəysə, nəysə. Köhnə palancı tökməyə. Amma mən sənin hərəkətindən baş aça bilmədim. Sən niyə gəlib mənim qapımı döyürsən, ailəmlə danışırsan? Gözləyəm, mən gəlim, nə sözüm var mənə demək. Görsən, eşidən kimi gəldim.